Şahlarda davamlı inkişaf təmin edilmiş. Realtv ünəfində ən ara baxışlı xarici ticaret iştirakçılarının ikinci Respublika Forumu keçirilir. Tədbir Dövlət Gömrük Komitəsinin təşkilatçılığına başlayıb. Forum, forum gömrük sahəsində islahatlar, yaşıl dəhliz sisteminin tətbiqinin nəticələrinə və perspektivlər mövzusuna həsr edilib. Azərbaycan dövlətinin əsas prioritetlərindən olmuşdur. Son iki ildə Dövlət Gömrük Komitəsində şəffaflığın təmin olunması, idarəçilik təkmilləşdirilməsi, elektron xidmətlərin sayının artırılması və digər institusional islahatların əhatə dairəsi genişləndirilmiş və nəticə etibarilə xarici iqtisadi fəaliyyət iştirakçılarına gömrük xidməti mədəniyyəti və könüllü rəy etmə prinsipləri formalaşmışdır. Qeyd etmək lazımdır ki, Ümumiyyətlə gömrük təşkilatının tövsiyələrinə əsasən beynəlxalq təcrübədə gömrük xidməti tərəfindən gömrük orqanlarının etibarına qazanan şəxslərə münasibətdə sadələşdirilmiş gömrük rəsmiləşdirilməsini və digər imtiyazları özündə ehtiva edən müxtəlif proqramlar müvəffəqiyyətlə istifadə edilir. Mövcud proqramların mahiyyətini dövlət özəl sektor tərəfdaşlığı gömrük orqanlarının biznes subyektləri ilə qarşılıqlı əlaqələri təşkil edir. Bu cür sadələşdirmə proqramlarının Azərbaycanda tətbiq edilməsi məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti tərəfindən 21 dekabr 2018-ci ildə məlum fərmanı ilə yaşıl dəhlizin tətbiqi ilə bağlı qaydalar təsdiq edilmişdir. Qeyd etmək lazımdır ki, fevral ayının 1-dən başlamaq üzrə bu sistemin tətbiqində 505 xarici ticarət iştirakçısına həmin idxalda, həm də ixracda bu sistemin istifadəsinə icazə verilmişdir. Qeyd olunduğu kimi, bu sistem vasitəsilə ticarət həcmimiz 8 milyard ABŞ dollarına bərabər olmuşdur ki, bu da qısa müddət ərzində bu islahatın xarici ticarət tərəfdaşları üçün nə qədər önəmli olduğunu göstərir. Dövlət Gömrük Komitəsi aparılan islahatlar çərçivəsində informasiya-kommunikasiya texnologiyalarının inkişafı və informasiya cəmiyyətinə keçidin təmin edilməsi məqsədi ilə xarici ticarət iştirakçılarına göstərilən elektron xidmətlərinin sayını 15-i keçmişdir. Göstərilən səmərəli elektron xidmətlərinə görə Dövlət Gömrük Komitəsi ölkənin digər qurumları ilə arasında birinci yerdə sıralanmışdır. Aparılan islahatlar nəticəsində şəffaflığın tam təmin olunmasına, uçurdun düzgün aparılmasına, ticarətin asanlaşdırılmasına, idxal-ixrac əməliyyatlarının həcminin artırılmasına nail olmuşdur və nəticə etibarilə dövlət büdcəsinə vergi toxunmaları son 2 ildə proqnozla müqayisədə 2 milyard manata yaxın artmışdır. Digər tərəfdən gömrük sistemində aparılan islahatlar ümumilikdə innovativ, güclü, stabil və tamamilə avtomatlaşdırılmış, eyni zamanda beynəlxalq ticarətin inkişafına və beynəlxalq əməkdaşlığa dəstəkləyən bir xidmət kimi özünü təsdiqləyir. Gömrük xidmətində aparılan sağlamlaşdırmanın nəticəsi olaraq istehlak bazarında haqsız rəqabətə səbəb ola biləcək kontrafakt malların dövrəsinin qarşısı alınmışdır. Ümumilikdə 500 milyon dollara həcmində qaçaqmalçılıq faktı ilə aşkarlanmış mallar götürülmüşdür. Və bunun da əsas tərkib hissəsi narkotik vasitələr təşkil etmişdir. Dövlət Gömrük Komitəsi beynəlxalq aləmdə mövcud olan təcrübədən bəhrələnməklə beynəlxalq ticarətin asanlaşdırılması, iqtisadi təhlükəsinin təmin olunması istiqamətində xidməti fəaliyyətini davam etdirir. Aparılan islahatlar sübut edir ki, Dövlət Gömrük Komitəsi üzərinə düşən missiyanın həyata keçirməkdə israrlıdır və eyni zamanda buna qadirdir. Qeyd etmək istəyirəm ki, gömrük sistemində aparılan islahatların və onların nəticələri daha da geniş şəkildə sizin diqqətinizə təqdim olunacaq və hesabat təqdimatı ilə çıxışlarda və mərzilərdə təqdim olunacaq. Mən bir neçə məqama toxunmaq istəyirəm ki, bildiyiniz kimi yaşıl dəhlizin tətbiqi ilə bağlı qısa müddət ərzində keçirilən proqramlar onu deməyə əsas verir ki, bu bizə nə verdi? Həm dövlət qurumları, həm digər sahibkarlar nə qazandı? Bugünkü forumun əsas mahiyyəti də bundan ibarətdir. Sadəcə bir neçə istiqamətə mən toxunub çıxışımı yekunlaşdırmaq istəyirəm. Bildiyiniz kimi 8 milyardlıq bir dövriyyəni əhatə edən yaşıl dəhlizin tətbiqi ilə bağlı başladılan bu proqram ilk növbədə sahibkarlara əlavə gəlir əldə etmə imkanları verdi. Sahibkarların öz anbarından istifadə edərək
10 milyonlarla vəsaitin xərcləmədən özlərinə qənaət edə bildi və ən vacib olan məsələ zaman dəyəri bunlar üçün önəmli idi. Hər birisi 24 saat 365 gün malını ixrac etmə şanslarını əldə etdi. Təbii ki, bu aparılan istiqamətlər həm şəffaflıq, həm korrupsiya ilə mübarizə, həm kölgə iqtisadiyyatı ilə mübarizənin nəticəsi olaraq dövlət qurumlarının da vergi əməkdaşlığı, xüsusilə də vergi xidməti, Kənd Təsərrüfatı Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi və digər qurumlarla aparılan operativ əlaqələndirmə, əlaqələndirici şəkildə işləməmiz bu cür islahatların sferasını həm dərinləşdirdi, həm də nəticələrini daha da qabarıq şəkildə ortaya qoydu. Və bu məqsədlə də mən bütün dövlət qurumlarına təşəkkürümü bildirirəm ki, Cənab Prezidentin başlatmış olduğu və birinci vizə prezidentin bizim qarşımıza qoyduğu bu islahatlar paketinin icrasında hər zaman bizim yanımızda oldular və bundan sonra da bu cür islahatlar xarici ticarət iştirakçılarının daha rahatlıq şəkildə rəsmiləşdirilməni başa çatdırması üçün həmişə aparılacaq və hesab edirəm ki, bunun nəticəsi nədir? Nəticəsi bircə korrupsiya ilə rüşvətxorluqla mübarizədə bizim yanımızda olmaları və bu sahədə bircə fəaliyyətimizin nəticəsində gömür sistemi bugün dünyanın ən modern, şəffaf gömür xidmətlərindən birinə çevrilməkdədir. Və Cənab Prezidentin də qeyd elədiyi kimi bu sahədə bizim apardığımız ən böyük uğurlar şəffaflığın təmin olunmasıdır ki, bu da siz sahibkarların könüllü rəyd etmə mədəniyyətinin formalaşdırılması istiqamətində dünyaya bir nümunə göstərdi. Sizə də mən ayrıca təşəkkürümü bildirirəm, forum iştirakçılarına uğurlar arzulayıram. Diqqətinizə görə sağ olun. Ətraflı məlumata görə və çıxışa görə təşəkkür edirik Səfər müəllim. Belə az əvvəl hörmətli komitə sədrinin də qeyd etdiyi kimi, yaşıl dəhliz sisteminin tətbiqi digər aidiyyatı qurumların fəaliyyəti ilə də çox sıx bağlıdır. Və həmin qurumların rəhbərləri bugün bu forumda iştirak edirlər və bir daha bütün iştirakçıları salamlayırıq. İndi isə çıxış üçün söz verilir Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Naziri Cənab İnam Kərimova. Buyurun İnam müəllim. Hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, mən də sizi bugünkü tədbirdə salamlayıram. Bilirsiniz ki, bugün Azərbaycan bütün istiqamətlər üzrə dayanıqlı inkişaf təmin edib və hal-hazırda iqtisadiyyatın bütün sahələrində, o cümlədən gömrük sahəsində uğurlu islahatlar həyata keçirilir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən həyata keçirilən islahatlar ölkədə dayanıqlı inkişafın təminatçısına çevrilibdir. 2019-cu ildə ölkə iqtisadiyyatının həcmi və ixrac potensialımız genişlənib, məşğulluq səviyyəsi yüksəlib, subsidiyalar artırılıb, aqrar sahəyə dövlət dəstəyi daha da gücləndirilib. Bu isə son nəticədə fermerlərin rifah halının daha da yaxşılaşmasına səbəb olub. İslahatların əsas hədəfi vətəndaş məmnunluğuna nail olmaqdır. Fermerlərimiz dövlətin dəstəyini diqqət və qayğısından məmnundurlar və hər bir anda bu diqqət və qayğını öz fəaliyyətlərində hiss edirlər. Bildiyiniz kimi, bugün ölkədə aqrar sektor iqtisadiyyatın prioritet sahələrindən birinə çevrilibdir və üzərimizə düşən məsuliyyəti anlayaraq ölkənin ərzaq təhlükəsizliyini gücləndirmək üçün fəaliyyətimizdə düzgün və səmərəli idarəçilik, kəndli və fermerlərə yaxınlıq və innovasiyaların tətbiqini əsas fəaliyyət prinsipləri kimi götürmüşük. 2019-cu ildə ərzaq təhlükəsizliyinin daha da yaxşılaşdırılması baxımından mühüm fərmanlar və imzalanmışdır və qərarlar qəbul edilmişdir. Aqrar sahədə və bu qərarlardan ən vacibi, aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması,
kənd təsərrüfatına dövlət dəstəyinin daha ünvanlı və şəffaf çatdırılmasında bir təminatçı kimi çıxış edir. Artıq aqrar subsidiyaların elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən verilməsinə hazırlıq işləri başa çatmaqdadır və gələn ildən dövlət tərəfindən verilən subsidiyalar yalnız elektron kənd təsərrüfatı sistemi vasitəsilə həyata keçiriləcəkdir. Bugünə qədər ölkə üzrə 430 mindən artıq fermer elektron kənd təsərrüfatı sistemindən qeydiyyatdan keçibdir və 270 min fermer isə sistemdə payazlı əkinləri üzrə öz bəyanatlarını həyata keçiriblər. Yeni subsidiya mexanizmi aqrar sahəyə dövlət dəstəyinin verilməsində insan amilini əhəmiyyətli dərəcədə azaldacaqdır və aqrar xidmətlər elektronlaşacaqdır və xidmətlər daha əlçatan və daha çevik olacaqdır. Nəticədə fermerlərimiz daha çox məhsul istehsal edəcək və ixrac edəcəklər, onların gəlirləri artacaq və fermerlər dövlət xidmətlərini daha səmərəli formada, daha çevik formada əldə edə biləcəklər. Fermerlərimizin, əlbəttə ki, hər bir an bayaqlar vurguladığımız kimi, dövlət tərəfindən göstərilən bütün tədbirləri, o cümlədən bu sahədə tədbirləri yüksək qiymətləndirilir. Aparılan uğurlu islahatlar, aqrar islahatlar nəticəsində kənd təsərrüfatının ümumi daxil məhsulda həcmi artmışdır və paralel olaraq kənd təsərrüfatı məhsullarının ixracında da ciddi addım müşahidə olunur. Burada məhsul istehsalının dəstəklənməsi ilə yanaşı, kənd təsərrüfatı məhsullarının ixracı prosesinin sadələşdirilməsi də mühüm rol oynayır və hesab etmək olar ki, aqrar sahə ilə bağlı həyata keçirilmiş son illər Cənab Prezident tərəfindən digər ən vacib islahatlardan biri də məhz yaşıl dəhliz sisteminin yaradılmasıdır. Yaşıl dəhliz buraxılış sisteminin tətbiqi qanunvericiliyə riayət edən xarici ticarət iştirakçıları üçün daha əlverişli şərait yaradıb. Bu sistem ölkədə iqtisadi inkişafı dəstəkləyən əsas amillərdən biri kimi hesab edilə bilər. Ötən il xarici ticarət iştirakçılarına yaşıl dəhlizdən daimi istifadə hüququnun verilməsi fermer və sahibkarların öz məhsullarını xarici bazara çıxarmaq imkanını daha da genişləndirib və daha da asanlaşdırıb. Bu sahələrdə olduğu kimi həyata keçirilən, bütün sahələrdə olduğu kimi əlbəttə ki, həyata keçirilən bu islahatın da mərkəzində məhz Azərbaycan vətəndaşı və konkret olaraq aqrar sahə ilə bağlı olduğu üçün Azərbaycan fermeri durur və Azərbaycan fermerinin rifahının yüksəldilməsinə xidmət edir. Hörmətli tədbir iştirakçıları, yaşıl dəhlizdən daim istifadə hüququ biz fermerlərə hansı üstünlükləri verir? Hörmətli Səfər müəllim bunları açıqladı. Və əlbəttə ki, fərmanın tətbiqi nəticəsində kənd təsərrüfatı məhsullarının gömrük keçid məntəqələrində sürətli keçidi təmin edilir. Məhsullarımız xarici bazarlara daha keyfiyyətli və daha tez formada çatdırılır. Bu isə öz növbəsində xarici bazarlarda Azərbaycan kənd təsərrüfatı məhsullarının rəqabət qabiliyyətliliyini də artırmış olur. Fermer və sahibkarlarımız xarici bazarda yaranan tələbatları daha çevik dəyərləndirmək və bu tələbatlara daha çevik reaksiya vermək imkanı əldə edirlər. Nəticədə fermerlərimiz daha çox gəlir əldə edir, onların sosial rifahı daha da yaxşılaşır. Və 2019-cu ildə biz, məsəl üçün, mən konkret bütün sahələrdə, xüsusilə də tərəvəz və meyvə ixracı sahəsində biz bunu xüsusilə hiss etmişik. Misal üçün, 2019-cu ildə biz fermerlərin bizə verdiyi məmnunluq göstəricilərinə, məmnunluq məlumatlarından həm tərəvəz istehsalçıları, misal üçün, soğan ithalında biz bunu görmüşük. Bol məhsul yetişdirilmiş fermerlər ilk dəfə olaraq ənənəvi bazarlardan fərqli olaraq digər bazarlara da öz məhsullarını ixrac edə bilmişlər. Məhz bu kimi mexanizmlərin tətbiqi sayəsində ölkəmizdən
qeyri-neft məhsullarının ixrac həcmi və coğrafiyası genişlənmişdir və bu ilin yanvar-noyabr aylarında ümumilikdə ölkəmizdən kənd təsərrüfatı məhsullarının ixracı ötən ilə nisbətən əsaslı surətdə artmışdır. Yəqin ki, biz tezliklə bunu Gömrük Komitəsinin açıqlayacağı statistik məlumatlarda daha bariz formada görəcəyik. Fermerlər bir sıra kənd təsərrüfatı məhsullarının ixracında və ciddi artımlara nail olublar. Bu, xüsusilə pambıq, mahlıcı, fındıq və digər meyvələrin, soğan, tütün, xam malının ixracında və digər tərəvəz məhsullarının ixracında müşahidə olunur. Hesab edirik ki, bu il bu proses son deyil və fermerlərimizə verilən bu imkan aqrar sahənin dinamik inkişafını, deməli, kənd təsərrüfatı məhsullarının ixracını daha da artırmış olacaqdır. Yaşıl dəhlizin tətbiqi xarici ticarətlə yanaşı, həmçinin Respublikamızda logistika sisteminin də təkmilləşdirilməsinə öz tövbəsini verəcəkdir. Hörmətli tədbir iştirakçıları, iqtisadiyyatın daha da inkişafına, xarici ticarət dövrəsinin artmasına hədəflənən belə sistemlərin tətbiqi son nəticədə insanların sosial rifah halını daha da yüksəldəcəkdir. Bu prosesi öz tövbəsini verən hər bir kəsə təşəkkürümü bildirirəm və bugünkü tədbirin iştirakçılarına da uğurlar arzulayıram. Çox sağ olun, diqqətinizə görə. Təşəkkür edirik, İnan müəllim. Əgər yaşıl dəhliz sisteminin tətbiqinə çalışırıqsa, bu qurumdan bəhs etməmək mümkün deyil. İndi isə çıxış üçün söz verilir. Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin sədri cənab Qoşqar Təhməzliyə. Buyurun, Qoşqar müəllim. Hörmətli xanımlar və canavlar, hörmətli tədbir iştirakçıları, mən hər kəsi bu tədbirdə Qida Təhlükəsizliyi Agentliyi adından salamlayıram və bir məsələni xüsusilə qeyd eləmək istəyirəm ki, burada əyləşən hər bir şəxs son zamanlar Azərbaycanda ölkə başçısının rəhbərliyi ilə aparılan islahatların şahididirlər və ölkə rəhbəri öz iradəsini ortalığa qoyaraq bu islahatların alternativinin olmadığı və gələcəkdə də bu işlərin həyata keçirilməsində israrlı olduğunu bəyan etmişdi. Bu sahədə aparılan islahatlardan biri də bir il öncə Azərbaycan Gömrük Komitəsinin həyata keçirdiyi işlər sayəsində yaşıl dəhliz prinsipinin tətbiq olunmasıdır. Bizim sizinlə bir yerdə seyr elədiyimiz video çarxda da artıq qısa müddət ərzində bu sahədə həyata keçirilən islahatların öz bəhrəsini verdiyinin şahidi olduq. Mən bir məsələni qeyd eləmək istəyirəm ki, əgər biz gömrükdə həyata keçirilən islahatlardan və işlərdən danışırıqsa, bir mənalı olaraq burada qida məhsulları kənarda qala bilməz. Bu sahədə Qida Təhlükəsizliyi Agentliyi ilə Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinin fəaliyyəti bir-biri ilə çox sıx əlaqəlidir və bağlıdır. Mən ilk növbədə fürsətdən istifadə edib öz həmkarıma dərin minnətdarlığımı bildirmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyi yeni yaranmış gənc qurum kimi bildiyiniz kimi il yarımdakı fəaliyyət göstərir. Bu dövrün ərzində Dövlət Gömrük Komitəsi ölkədə qida məhsullarına münasibətdə İdxal-ixrac proseslərinin həyata keçirilməsi zamanı qida təhlükəsizliyinə görə risklərin qiymətləndirilməsində agentliyin işinə yaxından kömək olmuşdur. Bildiyiniz kimi, qida təhlükəsizliyi sahəsində tətbiq olunan əsas prinsip beynəlxalq normativlərə uyğun olaraq tarladan süfrəyə prinsipidir və bunun bir halqası kimi də qida məhsullarının idxal və ixrac prosesləri zamanı qida təhlükəsizliyi sisteminin tətbiqidir. Hal-hazırda Azərbaycana idxal olunan qida məhsulları heyvan mənşəli, bitki mənşəli və digər qida məhsullarının idxal prosesləri
bilavasitə olaraq risk əsaslı ithal sisteminə əsaslanır. Risk əsaslı ithal sistemi dedikdə artıq aşağı riskli qida məhsullarına sadəcə sənədlərinə baxılmaqla, orta riskli qida məhsullarına həm sənədlərinə baxılmaqla, həm də eynilik prinsipi tətbiq olunmaqla, yüksək riskli qida məhsulları isə artıq həm hər üç komponentinə görə, yəni sənədlərin müşahidəsi, eynilik prinsipi və eyni zamanda da həmən məhsulların laborator ekspertizası həyata keçirilməklə ithal prosesi həyata keçirilir. Qida məhsullarının ixracı zamanı tətbiq olunan sistemlərdə də çox ciddi islahatlar həyata keçirilir. Belə ki, artıq Azərbaycan Respublikasından ixrac olunan qida məhsulları həmin məhsulların bir sıra sənədlərlə müşahidə olunması yox, ithalçı dövlətin tələbinə uyğun müşahidə edən sənədlərlə ixrac olunur. Yəni, əgər ithalçı dövlət sadəcə sənəd məhsulun, deyək ki, baytarlıq, fitosanitar və yaxud sağlamlıq göstəricilərini tələb edirsə, həmən məhsulların müşahidə edən sənədlərini verməklə ölkədən çox çevik şəkildə ixracına nail olmaq mümkündür. Mən çıxışımda xüsusilə qeyd eləmək istəyirəm, Qida Təhlükəsizliyi Agentliyi ilə Dövlət Gömrük Komitəsinin bu sahədə bir işlərinin inteqrasiyası ilə əlaqədar. Dövlət Gömrük Komitəsinin vahid avtomatlaşdırılmış bir sistemi var ki, Qida Təhlükəsizliyi Agentliyində də Aktis deyilən qida təhlükəsizliyinin informasiya sistemi var. Artıq bu iki sistem bir-birinə inteqrasiya olunub və Dövlət Gömrük Komitəsi qida məhsullarına münasibətdə artıq həmin risk əsaslı qiymətləndirilmə həyata keçirildikdən sonra çox çevik şəkildə həm ithal, həm də ixrac proseslərinin həyata keçirilməsinə nail olurlar. Mən bir məsələni də qeyd eləmək istəyirəm ki, gələn ildən etibarən Azərbaycanda ithal olunan qida məhsullarına münasibətdə artıq ithal karantin sisteminin tətbiq həyata keçiriləcək. Bu, gömrük keçid məntəqələrinə yaxın məsafələrdə heyvan mənşəli, bitki mənşəli və digər qida məhsullarına münasibətdə vahid məntəqələrdə qida təhlükəsizliyinə görə risklərin dəyərləndirilməsi həyata keçiriləcəkdir ki, bu da ölkəyə ithal olunan qida məhsullarına həm çevik şəkildə ithalına, eyni zamanda təhlükəsizlik göstəricilərinin təmin olunaraq əhalinin sağlamlığının qorunmasına öz töhfəsini verəcəkdir. Bildiyiniz kimi, ölkə başçısı tərəfindən qida təhlükəsizliyinin təmin olunması ilə əlaqədar 2019 və 2025-ci illəri əhatə eləyən dövlət proqramı təsdiq olunub. Həmin dövlət proqramının əsas sahələrindən biri də qida məhsullarının ithalı və ixracı zamanı tətbiq olunan sistemlərdir. Və həmən sistemlərin tətbiqi zamanı bilavasitə mənim çıxışımın önündə də qeyd elədiyim bir sıra vacib məsələlər öz əksini tapır. Belə ki, ithal prosedurası zamanı sadəcə məhsulun ithalında ithal prosesinin sürətlənməsi ilə yanaşı, eyni zamanda bir sıra risk göstəriciləri də nəzərə alınır. Belə ki, ixracçı dövlət, ithal olunan məhsulun növü, ithal eləyən şirkətin özünün etibarlığı və məhsulun xarakteri çox böyük önəm daşıyır. Burada ən əsas məsələ hər iki qurumun, istər Qida Təhlükəsizliyi Agentliyinin, istərsə də Dövlət Gömrük Komitəsinin sahibkarlar üçün çox rahat, asanlaşdırılmış sistemin tətbiqi ilə yanaşı, ölkə əhalisinin sağlamlıq göstəricilərinin qorunmasıdır ki, bu da ölkə başçısının çıxışlarında bilavasitə hər dəfə vurguladığı əsas faktorlardan biridir ki, ölkənin əhalisinin sağlamlıq göstəriciləri qida təhlükəsizliyi baxımından ən önəmli məsələlərdən biridir. İxrac məsələlərinə biz gəldikdə isə, burada ən vacib faktorlardan biri də ixracın
sürətlənməsi ilə yanaşı, burada tez xarab olan ərzaq məhsullarının bizim dəyərli sahibkarlarımızın daha tez və çevik şəkildə ölkədən istədikləri məntəqəyə ixracı ilə yanaşı, eyni zamanda həmin məhsulların təhlükəsizlik göstəricilərinin özündə əks elətdirməkdir. Bu çox vacib bir faktordur, çünki təhlükəsizlik göstəriciləri məhsulun əgər beynəlxalq standartlara uyğun olarsa, bu bilavasitə ölkənin imicinə çox müsbət təsir verir. Bu, Azərbaycanı ehtibarlı ixracatçılar arasına qoşur. Eyni zamanda həmən şirkətlərin və adı çəkilən qida məhsulunun ithalçı dövlət tərəfindən artıq ehtibarlı qida məhsulu kimi, ehtibarlı şirkət və ehtibarlı ölkə kimi qeydiyyata düşməyinə səbəb olur ki, bu da gələcəkdə Azərbaycanın imicinin, yüksəlməkdə olan imicinin bu sahədə daha da yüksəlməsinə, inkişaf eləməsinə səbəb olur. Bu baxımdan da Qida Təhlükəsizliyi Agentliyi ilə Dövlət Gömrük Komitəsinin hal-hazırda bir yerdə fəaliyyəti həyata keçirilir ki, mən bir daha fürsətdən istifadə eləyib, bu sahədə bizə yaxından kömək elədiyinə görə həmkarıma öz dərin minnətdarlığımı bildirmək istəyirəm. Əlavə olaraq nəzərinizə çatdırmaq istəyirəm ki, artıq bir sıra beynəlxalq təşkilatların dəstəyi ilə Azərbaycanda qida təhlükəsizliyi qanunu işlənib hazırlanıb, istər bizim hökumətdə təmsil olunan qurumların, istərsə müxtəlif ictimai təşkilatların, sahibkarların, eyni zamanda beynəlxalq ekspertlərin hamısına rəy verdikləri çox mükəmməl, kamil bir qanun hazırlanıb. Bu yaxın vaxtlarda artıq həmin qanun müvafiq qurumlara qəbul olunmaq üçün tətbiq təqdim olunacaq və o qurum qanunda ən əsas qida məhsullarına münasibətdə ən əsas faktorlar öz əksini tapmış olacaq ki, artıq Azərbaycandan qida məhsullarının ixracı zamanı sadəcə beynəlxalq standartlara uyğun olaraq bir sənəd təqdim olunacaq. Orada həmin sənəddə Azərbaycanın ixrac olunan məhsullarının istər heyvan mənşəli məhsulların, istər bitki mənşəli məhsulların, istərsə də digər xarakterli məhsulların göstəriciləri öz əksini tapmış olacaq. Yəni, bir sənəd üzərində həm məhsulun baytarlıq göstəriciləri, həm fitosanitar göstəriciləri, eyni zamanda digər sağlamlıq göstəriciləri də öz əksini tapmış olacaq. Mən bir daha fürsətdən istifadə eləyərək Dövlət Gömrük Komitəsini apardığı bu islahatlarda uğurlar diləyirəm və əmin olduğumu bildirirəm ki, Qida Təhlükəsizliyi Agentliyi ilə Dövlət Gömrük Komitəsinin birgə həyata keçirdiyi fəaliyyət bizim dəyərli iş adamlarının istər ithal, istərsə də ixrac proseslərində istər işlərinin asanlaşmasına səbəb olacaq. Eyni zamanda qida məhsullarına münasibətdə əhalimizin sağlamlığının qorunmasına öz töhfəsini verəcəkdir. Mən forumun fəaliyyətinə öz dərin təşkilatçılarına öz dərin minnətdarlığımı bildirirəm və forumun həyata keçirdiyi işlərdə onlara uğurlar diləyirəm. Təşəkkür edirəm. Geniş çıxışa görə Qoşqar müəllimə təşəkkürümüzü bildiririk və Dövlət Gömrük Komitəsi ilə əməkdaşlıq edən və Yaşıl Dəhliz Sistemini tətbiqi zamanı həmin qurumunda öz töhfəsi olub. İndi isə ilə çıxış üçün səhnəyə dəvət edirik Azərbaycan Respublikası İqtisadi İslahatlar Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru cənab Vüsal Qasımlıya. Buyurun, Vüsal müəllim. Sabahınız xeyir, hörmətli Səfər müəllim, hörmətli İnan müəllim, hörmətli Qoşqar müəllim, hörmətli Ziyad müəllim, hörmətli Məhəmməd müəllim, hörmətli xanımlar və cənablar. Azərbaycanda cənab prezidentin rəhbərliyi ilə aparılan vergi və gömrük islahatlarının faydalı şəmsalını göstərən ən ümumiləşdirilmiş indikatorundan ibarətdir ki, 2019-cu ildə
Dövlət Gömrük Komitəsi və Vergilər Nazirliyinin xəttindən dövlət büdcəsinə plandan əlavə 1 milyard manat vəsaitin daxil olması proqnozlaşdırılır və burada həm cənab prezidentin rəhbərliyi ilə aparılan iqtisadi islahatların çox böyük rolu və həm də ki, xarici ticarət iştirakçılarının rolu var və bu münasibətlə mən hər birinizi təbrik edirəm. Singapur iqtisadi möcüzəsinin atası Lee Kuan Yew'un gözəl bir sitatı var idi. O deyirdi ki, millətin böyüklüyü onun fərdlərinin sayından ölçülmür. Millətin böyüklüyü, millətin birliyi, intizamlılığı, problemlərlə vuruşması və onun liderinin şəxsi keyfiyyətləri ilə bağlıdır. Bugün Azərbaycan dünyanın ərazicə 112-ci, əhalicə 90-cı ölkəsindən olmasına baxmayaraq, US News nüfuzlu jurnalının təqdim etdiyi son hesabatda dinamika sürətlə inkişaf etmək nöqteyi nəzərindən dünyanın 35-ci ölkəsidir. Və bu miqyası bir qədər də mən sizə açıq izah etmək üçün qeyd etmək istəyirəm ki, bizdən bir addım öndə Almanya, 34-cü yerdə, bir addım gerdə isə Finlandiya 36-cı yerdə qərarlaşmışdır. Məhz cənab prezidentin lider keyfiyyətlərinin nəticəsidir ki, Azərbaycan əhalisi özündən 27 dəfə böyük olan dünyanın ən böyük müsəlman ölkəsi İndoneziyanı geridə qoyaraq hal-hazırda dünyanın 45-ci ən güclü dövlətidir. Bunu da biz yox, US News nüfuzlu nəşri, Wharton Universiteti və digər belə deyək ki, beyin mərkəzlərinin bircə gəldiyi nəticədir. Bax, bütün bunlar liderin nə qədər vacib, əhəmiyyətli inkişafda rol oynadığını göstərir. Nobel mükafatı laureatı Michael Spence və onun həmkarı David Brady'nin İkinci Dünya Müharibəsindən sonra ən sürətlə və davamlı inkişaf edən ölkələrin təcrübəsinin təhlili göstərmişdir ki, bu ölkələrin 13 ölkədə yeri gəlmişdən orada, bu ölkələrin inkişafında lider çox vacib bir rol oynamışdır və onların bütün empirik hesablamalar da bunu sübut edir və yanaşma bundan ibarətdir ki, ilk növbədə lider iqtisadi modeli qurur və daha sonra bu modelin institutlarını yaradaraq ikinci mərhələdə bu modeli hər dövrün yeni tələblərinə, risklərinə, çağırışlarına uyğunlaşdıraraq davamlı inkişafı təmin edir. Məhz cənab prezidentin Azərbaycanda qurduğu yeni iqtisadi model və bu modelin hər dövrün çağırışlarına sinə gərməsi və Azərbaycanın davamlı inkişaf xəttinə aparması bizim hamımızın gözümüzün qabağında baş verir. Vaxtı ilə Çin iqtisadi möcüzəsini yaradan vaxtı Deng Xiaoping, deməli Xiaoping belə bir səfərlər etdi Singapura və bir də ki Amerika Birləşmiş Ştatlarına və orada gördüklərini gətirib Çində tətbiq etdi və Çinin iqtisadi möcüzəsini yaratdı. Cənab prezidentin Deng Xiaopingdən bir fərqi var. O fərq ondan ibarət ki, cənab prezident təkcə qlobal iqtisadi trendləri Azərbaycana tətbiq etmir. Həm də o qlobal iqtisadi trendlərinin formalaşmasında BMT Təhlükəsizlik Şurasından tutmuş Davos İqtisadi Forumuna, multikulturalizm və sivilizasiyalar arası diyalog platformasından tutmuş qoşulmama hərəkatına qədər o müxtəlif platformalarda həmin agendanın özü formalaşdırmasında iştirak edir və Azərbaycanı bu prosesə qoşur. Və bu nöqtəyə nəzərdən mən qeyd etmək istəyirəm ki, Yaponiyanın 2-ci Dünya Müharibəsindən sonraki inkişafı, Koreyanın 1961-ci ildən sonraki inkişafı, Singapurun Malayziyadan ayrılandan sonraki inkişafı, Tayvanın 1949-cu ildəki inkişafı bilavasitə liderlərin adı ilə bağlı idi. Və cənab prezident bax, bu iqtisadi möcüzələri yaratmış liderlərin sırasındadır və bu günləri böyük məmnuniyyət hissi ilə mən qeyd etmək istəyirəm ki, artıq dünyada Azərbaycanda iqtisadi islahatların idarə edilməsi modeli adı altında bir narrativ formalaşır və bu il Beynəlxalq Valyuta Fondu və Dünya Bankının illik toplantısı, hansı ki dünyada ən mötəbər iqtisadi forumdur, Azərbaycana ayrıca, Azərbaycandakı islahatlara ayrıca həsr olunmuş tədbirin keçirilməsi və Azərbaycan islahatlarının müzakirəsi zamanı Dünya Bankı Beynəlxalq Valyuta Fondunun rəhbər şəxsləri daxil olmaq şərtilə Beynəlxalq Korpusun, beyin mərkəzlərinin iştirakı da Azərbaycanda iqtisadi islahatları olan dərin marağın göstəricisidir. O sirri nədən ibarətdir ki, niyə görə Azərbaycanda cənab prezidentin yaratdığı bu iqtisadi islahatların idarə edilməsi modeli bu qədər uğurla həyata keçirilir? Əlbəttə, bunun birinci növbədə sirrinə biz baxmaq üçün qlobal trendlərin Azərbaycanda nə dərəcədə effektiv şəkildə
qarşılanması, çağırışlara cavab verilməsinə baxmalıyıq. Məşhur futurolog Kurt Veil'in belə bir fikri var ki, qarşıdakı 100 il ərzində 20 min il bundan əvvəl toplanmış biliklər qədər biliklər yaradılacaqdır. Bu, onu göstərir ki, elm və texnologiya 4-cü sənaye inqilabı şəraitində çox sürətlə inkişaf edir və bu elm və texnologiyanın inkişafı özlüyündə qapanıb qalmır, həm də idarə etməni dəyişir. İdarə etmənin fəlsəfəsi dəyişir, mahiyyəti dəyişir. Artıq biz xətti idarə etmə modelindən qeyri-xətti idarə etmə modelinə keçirik. Və Aristotelin məntiqi ki, bir adam ya düz danışır ya da yalan indi, Lütfüzadənin məntiqi daha uyğundur ki, bir yalanla doğrunun arasında çoxlu variasiyalar var. Və bugün transfer, rəqəmsal transformasiyanın mahiyyətində dayanan, belə deyək ki, ikilik ya sıfır olmalı ya bir, kvant transformasiyasına keçiddə bir nə sıfırın arasında çoxlu variasiyalar var. Cənab Prezidentin yanaşmasının unikallığı ondan ibarətdir ki, o bütün bu yanaşmaları idarə etməyə gətirir. Və Azərbaycan idarə etməsi həddindən çox çevik bir idarə etmədir. Ötən əsrin 60-cı illərində planla bağlı belə bir fikir var idi ki, dünyada Katolik Kilsəsi, Komünist Partiyası və bir də ki, Standart Oil ən yaxşı planları tətbiq edir. Və demək olar ki, indi Ziyad müəllim də burada iştirak edir, Qosplanın vaxtı ilə rəhbəri olub. Plan nə idisə gələcəkdə o idi. Amma sonradan planın gücü çatmadı. Strateji idarə etmə önə çıxdı. Bir müddət sonra strateji idarə etmə də artıq öz əhəmiyyətini itirir. Çünki biz indiki dövrdə, elə bir dövrdə yaşayırıq ki, hamı başa düşür ki, sən əvvəlcədən planlaşdırdığın, əvvəlcədən ortaya qoyduğun strateji planlaşma ilə belə deyək ki, gələcəyi qurmaq mümkün deyil. Çünki hər gün texnologiya dəyişir, hər gün çağırışlar, risklər, təhdidlər dəyişir və beləliklə daha çevik, ingilisində çox gözəl bir ifadə var, agile və adaptiv yanaşmanın ortaya qoyulması lazımdır. Və Venna diaqramına görə Azərbaycanda iqtisadi islahatların idarə edilməsi modeli bir tərəfdən strateji idarə etməni, planı, digər tərəfdən isə adaptiv, agile, çevik yanaşmanı qovuşdurur və beləliklə çox bir unikal bir sintez yaranır ki, bu proses gedir. Hörmətli Səfər müəllim çox gözəl bir qeyd etdi ki, biz bu ilin yeri gəlmişdən bir il təxminən bundan əvvəl fevralında yaşıl dəhlizi tətbiq edir. Əlbəttə, yaşıl dəhlizlə bağlı strateji yol xəritələrində, sonradan biznes mühit və beynəlxalq reytinqlər üzrə komissiyanın tədbirlər planında cənab prezidentin müvafiq tapşırıqları var idi. Amma Səfər müəllim özü də etiraf edər ki, biz əvvəlcə planlaşdırdığımız şəkildə bunu apara bilmədik. Plandan kənar işlər oldu və daha yaxşı nəticələr oldu. Çünki yanaşma çox əcail idi və açıq deyim ki, yaşıl dəhlizin bu miqyasda olması özü bir risklər idi. Bu Dövlət Gömrük Komitəsinin üzərinə götürdüyü risklər idi. Biz sahibkarlar bunu mənə elə gəlir ki, daha yaxşı başa düşər. Amma nəticə çox yaxşıdır. Və bu, bax, bir adicə bir gömrük islahatının nümunəsində biz strateji yanaşma ilə adaptiv yanaşmanın necə bir kombinasiyasının qurulmasının şahidi oluruq. Cənab Prezidentin yanaşması təksə bununla bitmir. Əlbəttə, bu islahatların təhlili zamanı biz bir də onu görürük ki, Huntingtonun və başqalarının irəli sürdüyü bir bürokratik siyasət modeli anlayışı var ki, bu anlayışa görə ayrı-ayrı qruplar, ayrı-ayrı şəxslər bəzən dövlət siyasətinə təsir göstərib, onu öz maraqlarına uyğunlaşdırmaq istəyirlər. Azərbaycan islahatların idarə edilməsi modelində cənab prezidentin prinsipial mövqeyi buna heç bir halda imkan vermir. Elə bugün gömrükdəki, əgər bizim müzakirə obyektimizdən danışırıqsa, islahatlar onu göstərir ki, burada heç bir qrupun, heç bir şəxsi marağın dövlət siyasətinə heç yaxın düşməsi mümkün deyil. Və buna görə də belə deyək ki, faydalı iş əmsalı Dövlət Gömrük Komitəsinin və bu sahədə apartılan islahatların bu qədər yüksəkdir. Çünki cənab prezidentin yanaşması məhz bir mail qanunu deyilən bir qanun var. Bu qanunun mahiyyəti ondan ibarətdir ki, sən nəyi danışırsansa o danışmağın harda oturmağından asılıdır. Əslinə qalsa, bugün biznes mühit və beynəlxalq reytinqlər üzrə komissiyanın çərçivəsində hansında ki 300 nəfər dövlət, akademiya, qeyri-hökumət təşkilatı, belə deyək ki, sahibkarların nümayəndələri iştirak edirlər. Orada biz bəzən belə bir mübahisələr, belə bir müzakirələr görürük ki, orada kimin harda işləməsi axırda unudulur. Elə gömrük istiqamətində işçi qrupun rəhbəri İsmail müəllimdir. O da mənim fikrimi təsdiqləyə bilər ki, həqiqətən də burada dövlət maraqları daha önə çıxır və cənab prezidentin bir rasional seçim modelinə uyğun olaraq bu islahatları bu şəkildə ardıcılıqla düzməsi çox vacib məsələdir. Çünki hansı islahatın hansı vaxtda aparılmasından çox məsələlər asılıdır. Və cənab prezident
Əlbəttə, ilk növbədə 2015-16-cı illərdə qlobal şokların təsiri altında Azərbaycan iqtisadiyyatının qarşılaşdığı problemləri aradan qaldırmaq üçün çevik reaksiya ilə strateji yol xəritələrini və digər dövlət proqramlarını ortaya qoydu və çevik şəkildə iqtisadi böhranla mübarizə aparıldı, böhran geridə qaldı və dərhal sosial islahatlar önə keçdi. Böhranın aradan qaldırılması və iqtisadi inkişaf nəticəsində əldə olunmuş nailiyyətlər, o cümlədən Vergilər Nazirliyi Dövlət Gömrük Komitəsinin dövlət büdcəsinə topladığı vəsaitlər sosial islahatlar, inqilabi sosial islahatlar nəticəsində əhalinin xüsusən də ki, az təminatlı təbəqələrinin xeyrinə yenidən bölgüsü həyata aparıldı və siyasi islahatlara yol açıldı. Siyasi islahatlar bu günləri hakimiyyətin bütün üç qanadı üzrə, icra hakimiyyəti, məhkəmə hakimiyyəti və qanunverici hakimiyyət üzrə həyata keçirilir. Bax, bu ardıcıl şəkildə həyata keçirilən cənab prezident tərəfindən islahatlar, idarə etmə modeli mən düşünürəm ki, həqiqətən də dünyada unikal, təkrar olunmaz bir modeldir və fikrimi sizlə deməli, izah etmək üçün bir neçə faktı gətirəcəyim. Yəqin ki, bu yaxınlarda hər biriniz şahidi oldunuz. Dost Ukraynanın ali rəhbərliyi, prezidenti Azərbaycanda səfərdə idi və biznes forumdan sonra mən cənab Zelenskinin çıxışında, daha doğrusu yazılmamış çıxışında cənab prezidentə müraciətən belə bir fikrini xatırlatmaq istəyirəm. O dedi ki, cənab prezident, siz qeyd etdiniz ki, Azərbaycan iqtisadiyyatı son 15 ildə 3 dəfə böyüyüb. 3 dəfədən çox böyüyüb. Xarici borcunuz çox azdır. Ukraynada sizin kim olmaq istəyir? Bunu Avropanın mərkəzində yerləşən, ərazisi Azərbaycandan 6-7 dəfə, əhalisi 4,5 dəfə çox olan və son 15 ilin ərzində bir neçə rəngli inqilabı görən ölkənin başçısı Azərbaycanın prezidentinə xitabən fikir bildirir ki, deyir ki, biz sizin kim olmaq istəyirik. Bu, Azərbaycanda cənab prezidentin islahatlar modelinin, təkamül yolunun nə qədər effektiv olduğunu bir daha göstərir. Və bu günlərdə İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi Əfqanistanın Dövlət Statistika və İnformasiya Nazirliyi ilə bir anlaşma memorandumu imzalanmışdı və anlaşma memorandumunda belə bir bənd də var idi ki, Azərbaycanda iqtisadi islahatların idarə edilməsi modelinin Əfqanistan tərəfindən öyrənilməsi və tətbiqi istiqamətində bizdən dəstək istənilirdi. Bax, bu yanaşma bütövlükdə Azərbaycanı uğurla irəli aparır və biz inanırıq ki, Azərbaycanda cənab prezidentin müəllifi olduğu iqtisadi islahatların, indi hal-hazırda əslində qalsa mən iqtisadi islahatlardan çox, daha çox ümumiyyətlə islahatlardan danışmalıyam, islahatlar modelinin uğuru davamlıdır və bu Azərbaycanı davamlı inkişafını təmin edəcəkdir. Sağ olun, forumun içində uğurlar arzulayıram.